Ailə kiçik bir dövlətdir. Buna bəs yeri söyləməyiblər. Qurulan ailənin gərək bir növrəsi möhkəm olsun. Amma çox təəssüf ki, bir müddət öncə Afşar kəndində qurulan ailənin heç bir növrəsi belə qoyula bilmədi. Çünki toy olan Pünhani adlı gəlin elə məhz öz toyunun gecəsi gəlin getdi evdən qaçdı. Deyilənə görə buna səbəb Pünhanənin ailə həyatı quracağı bəyi yox, öz dayısı oğlunun sevməsi olub. Toy qalmaqalı ilə mətbuatın gündəminə gələn ailənin Afşar sakini kimi təqdim edilməsinin əleyhinə çıxan kənd sakinləri mətbuata müraciət edib. Onlar kütləvi informasiya vasitələrindən sözü gedən ailəni Afşarlı kimi təqdim etməməyi xahiş edir və bildirirlər ki, belə bir rüsvaçı olayın səbəbkarlarının onların həmkəndlisi kimi təqdim edilməsi kənd cəmaatının qüruruna toxunub. Sakinlər bunu da söylədilər ki, kənd cəmaatı əzəldən böyük kiçik yeri bilən olub. Bu kəndin insanları axsaqqalına hörmət edib, ənənələrinə dəyər verib. Afşardan paytaxta dönüb görək Bakı sakinləri bu haqda nə düşünür? Onda nə üçün vəbşi toy eləyirdi? O elə bil ki, oğlanı aldatmaqdır da, belə çıxır. O toy günü qaçmaq, o əvvəldən qaçmalıydı da onda. Vəbşi bizim qadınlarımıza yaraşmır belə hərəkət. İndi valla qızlar çox qudurub. Düzgündür. Belə olmamalıdır. İstəmirdi, getməyəydi. Onu məcbur eləyən olmamışdı. Hər halda qoşulub qaçmıqdı. Nişan olub, toy olub, gedib. Toy günü qaçıb, o düzgün deyil. Mən bunu yaxşı baxmıram. Düzgün deyil, o hadisət də olub. Düzgün deyil axı bu, şişirdmək. Nə mənası var qızı biabr eləmək? Niyə görə? Hamımızın qız evlatlarımız var. Niyə lazımdır? Bu heç cür uyğun deyil. O valideynlərinə nasıl olubdur qızım? Onun axan qanı təmiz deyil. Onu uşaqlıqdan düzgün tərbiyə eləməyiblər. Bu da ola bilər. Və yaxud da ki, sevgidir. Qızı ola bilər ki, məcburən verərlər. Toy günü əlacı olar ki, o içərisində bir hissi tapa bilməz. Təpər tapa bilməz ki, bu evdən qaçsın, çıxsın, getsin. Uca gör ki, son anda onda gedə bilər. Ona görə də o cavanı da qınamıram. Ona da yazığım gəlir. Onu da qeyd edək ki, kənd sakini olan bir qrup gənc hansı yolla olur olsun, ailəni kənddən köçürməkdə israrlıdır. Maraqlı bir məqamlar var Azərbaycanda ümumiyyətlə. Amma bilirsiniz, bugünkü gündə insanları daha çox belə deyək də, insanın qəlbi, övladların qəlbi maraqlandırmır. Daha çox onların ərə gedməsi, evlənməsi, nəvə nəticə olması, sıramaq durumları daha çox maraqlandırır. Çox belə bir, mən isə deyim ki, absurd bir vəziyyət yaranır. Ola bilər ki, bir o gün belə deyək də, istəmədən ələ gedib. Ola bilər ki, məsələn, valideynin belə deyilə xətrinə deyilməmək üçün, günah ehtiyarlamaq üçün o insanlar hə deyib də məsələn. Amma təbii ki, əgər insan istəmirsə, onu məcbur etmək olmaz. Amma görür ki, bizə belə bir şey var. Qeyd, yaxşı olur ki, belə olur ki, qohumdur, bəsər və ilayir. Gəl, məsələn, səbəblər də, belə deyib, evdə qalarsan, qarqıyarsan, nə bilim, və belə bir qalarışlar var. Bu təbii ki, biz, indi əgər bu qaçıqsa, bu bizim üçün anormal sayılır və biz deyirik ki, belə deyirik, özümüzə bərayət qazandırmaq üçün deyirik ki, nə bilim, kiş qazıda problem var idi, ruh xəstə idi və s. Əsələn, ancaq bu insan o insanı istəmirdi. Bak, istəmirdi, o zaman fikrini deyişdi və getdi. Mən bunu qəbahətli və işlə görmək. Bəli, bu hadisə sübut etdi ki, milli mentalitetimizdə hələ də deqradasiya qalmaqdadır. Rəna Nur Məhməd qızı Yusif Elmanoğlu, Vizyon TV.